Birinci setoplu'daki 11-ci sinif listinglerinden passage 5'e baxırıq. Onu qeyd edim ki, bu listing mətni əvvəlkilərin buraxılış imtihanlarının birində istifadə olunmuş listingdir. Və siz də bilirsiniz ki, mən həmişə bu listingləri, readingləri axtarıram ki, görsən hardan salınır. Və məhz bu mətni də axtardım və internetdən qarşıma belə bir PDF çıxdı. Təbii ki, yalnız bu PDF deyildi, bir çox başqa saytlarda da rastıma çıxdı. Və gördüm ki, DİM'in təqdim etdiyi versiya məhz bu mətnin eynisidir. Sadəcə olaraq biraz qısaldılmış formasıdır. Hardan bilirəm, məsələn, bu cümləni götürsək, although he is a multimillionaire businessman. Bunu götürürəm və görürəm ki, buradakı cümlə ilə eynidir. Və ardına da fikir versəz, eyni cümlədir, sadəcə olaraq bir qədər qısaldıb, sadələşdiriblər. İndi təbii ki, burada bunun üzərində izahat verməyəcəm. DİM'in təqdim etdiyi versiya üzərində izahat verəcəm. Onu da qeyd edim ki, bu listingin audio faylını videonun şərh bölümündə də pin edəcəm. Oradan daxil olub dinləyə bilərsiniz. Bunu istəsəz, özünüz videonu saxlayıb, ətraflı şəkildə oxuya bilərsiniz. Eləcə də internetdə də axtara bilərsiniz ki, yəni bu hardan düşüb və s. Mən axtardım, yəni müxtəlif mənbələrdə var idim. Sırf gedib mənbəyinə çıxa bilmədim, amma çox yəni ki, yəni ingilis dil kitablarının birindən götürülüb. Bu belə. İndi isə gəlin, keçək, deməli, DİM'in təqdim etdiyi listingə. Deməli, listing mətnimiz Zara şirkəti və onun qurucusu haqqındadır. Əvvəlcə tərcümə edəcəm, daha sonra suallara baxacaq. The founder of Zara is Amancio Ortega. Zara şirkətinin qurucusu Amancio Ortega'dır. Founder sözünün mənası qurucu, yaradıcı deməkdir. Found, yəni əsasını qoymaq sözündən gəlir. Very few people know him. Onu çox az insan tanıyır. There are only two official photographs of him. Onun cəmi 2 ədəd rəsmi şəkli vardır. Official sözünün mənası rəsmi deməkdir. He rarely gives interviews. O çox nadir hallarda interview verir. Interview sözünün mənası müsahibə deməkdir. Rarely isə nadir hallarda. Although he is a multimillionaire businessman, he doesn't like wearing suits and prefers wearing jeans and a shirt. Baxmayaraq ki, o bir neçə milyon dollara sahib bir biznesmendir. O, deməli, kostyum geyməyə xoşlamır və cins şalvar və köynəyə geyməyə üstünlük verir. Multimillionaire, yəni bir neçə milyon deməkdir, multi bilirsiniz ki, çox deməkdir. Sonra suit oldu, kostyum, prefer üstünlük vermək, jeansdəki cins şalvar deməkdir, shortdəki köynək. When he was young, he worked as a shop assistant in a clothes shop. O, cavan ikən bir dənə paltar dükkanında satıcı olaraq çalışırdı. Assistant sözü, assist, kömək etmək sözündən gəlir və köməkçi deməkdir. Shop assistant isə, yəni mağaza köməkçisi demirik, satıcı deyirik. Bilə ki, buradakı clothes sözü var. Bu sözü əgər siz tələffüz etməkdə çətinliyi çəkirsinizsə, mən çox vaxt eşidirəm ki, şagirdlər closest deyə tərcümə edirlər, tələffüz edirlər. Əslində, bu söz belə tələffüz olunur. Bu, clothes deyə tələffüz olunur. Əgər çətinliyi çəkirsinizsə, close olaraq da tələffüz edə bilərsiniz. Necə ki, close the door, yəni qapını bağla. Oradakı bağla sözünü necə deyirsiniz, close. Bu sözdə eyni qaydada tələffüz edə bilərsiniz. Çünki bir çox Amerikalılar da bunu məhz belə tələffüz edirlər. Daha sonra, but he always dreamed of having his own business. Amma o həmişə özünün şəxsi biznesinin olmasını arzulayırdı. Dream of, yəni arzulayırdı. Ondakı şəxsi deməkdir. He started a small company which made women's pajamas. O, bir dənə balaca şirkət başladır, hansı ki, qadın pijamaları düzəldirdi. Company oldu şirkət, pajama isə pijama deməkdir. At the age of 40, he opened his first clothes shop in Spain named Zara. Deməli, 40 yaşı olarkən o, İspanyada birinci paltar mağazasını açır, hansının ki adı Zara idi. Burada məncə bilmədiyiniz söz yoxdur. Now you can find Zara shops all over the world, which are very popular. Siz hal-hazırda Zara mağazalarına bütün dünyada rast gələ bilərsiniz, hansı ki onlar çox məşhurdur. All over the world, bütün dünyada deməkdir. The main reason of Zara's popularity
is that it reacts quickly to the latest fashion. Zara'nın belə məşhur olmasının səbəbi ondan ibarətdir ki, o son dəbə tez reaksiya verir. Reason, səbəb, react, yəni reaksiya vermək, quickly isə cəld. Latest fashion-dakı latest ən son deməkdir. It also produces clothes which are fashionable and cheap. O, həmçinin dəbli və ucuz paltarlar istehsal edir. Produce istehsal etmək, fashionable isə dəbli. Zara can make a new line of clothes in 3 weeks. Zara şirkəti cəmi 3 həftə ərzində bir dənə, deməli, paltar, yeni bir paltar silsiləsini buraxa bilər. Burada line deyəndə line xətt deməkdir. Buradakı mənası ola bilər ki, yəni paltar, deməli, xətti, paltar silsiləsi mənasında gedir. Yəni yeni kateqoriya paltarlar bu mənada gedir. So, if you have seen a new jacket or skirt you like in Zara store, buy it. Sonra deyir ki, əgər siz Zara mağazasında xoşladığınız bir gödəkçə və ya yufqa görsəniz, onu mütləq alın. Because it won't be there for long. Çünki orada çox qalmayacaq, yəni satılıb bitəcək. İndi baxaq, deməli, mətnin suallarına. Birinci sualda deyir ki, mətn əsasən nə haqqındadır? Mətində həm Amancio Ortega haqqında yazılmışdı, o necə oldu ki, bu şirkəti qurdu, həm də ki, Zara şirkəti haqqında da məlumat verilmişdi. İndi variantlara baxaq, Zara and its creator, yəni Zara və onun yaradçısı haqqındadır. Creator sözü ilə founder sözünün sinonimidir. Mətində işlənmiş bu founder sözü. Bu da yaradcı deməkdir. Create sözü də, creator sözü də create, yaratmaq sözündən gəlir. Doğru cavabımız oldu A bəndi. Zara cinsləri deyil, çünki orada heç Zara cinsləri haqqında yazılmayıb. Burada sadəcə olaraq yazılıb ki, o, yəni bu şirkətin qurucusu özü kostyum geyinməyi xoşlamır, ona görə cins və köynək geyinir. Sonra, a new line of clothes, yəni yeni paltarlar silsiləsi bu da deyil, a shop assistant, yəni mağaza köməkçisi bu da deyil, a small company, balaca bir şirkət, sırf belə balaca bir şirkət də deyə bilməliyik. Çünki həmin şirkət hal-hazırda böyüdür. Bütün dünyada məşhurdur. Onun bütün dünyada mağazaları var. Deyir ki, Zara shops all over the world. Sadəcə olaraq əvvəldə yazılmışdı ki, o, yəni Amancio Ortega ilk öncə balaca bir dənə şirkət qurmuşdu. Amma hal-hazırda isə həmin şirkət böyüdür. Ona görə biz bu Y bəndini götürə bilməliyik. İki də deyir ki, which is true about Zara clothes? Zara paltarları haqqında hansı fikir doğrudur? They are expensive, deyir ki, onlar bahalıdır. Bu fikir yanlışdır. Orada nə yazılmışdı? Dəbli və ucuzdurlar. Sonra, çox tez satılırlar. B bəndi tamamilə doğrudur. Bu fikir doğrudur. Deməli, baxın, burada yazılıb. Buradan anlaya bilərsiniz ki, deyir ki, deməli, yeni bir jaket, yeni bir gödəkçə və ya yubqa görsəz, onu tez alın. Çünki orada çox qalmayacaq. Yəni, satılıb qurtaracaq. Deməli, bu fikir doğrudur. They are only pajamas, yalnız pijamalardır. Xeyr, bu da yanlışdır. Sadəcə olaraq, Ortega şirkətini ilk dəfə quranda, balaca şirkətini quranda, o vaxt pijama satırdı. Amma sonradan isə o hər cür paltarlar satır. Baxın, jaket deyir, yufqa deyir və s. Ona görə bu fikir də yanlışdır. They are old fashioned, yəni, köhnə dəblidir, xeyir. Orada nə yazılıb? Fashionable, yəni, müasir dəbə uyğundur. Sonra, yedə deyir ki, məşhur deyil, bu da tamamilə yanlış fikirdir. Orada deyir ki, bütün dünyada mağazları var və onlar çox məşhurdur. Sonra, gəldik bu suala. Amancio Ortega usually wears jeans. Adətən cins geyinir, baxaq. Adətən cins mi geyinir? Burada yazılmışdı. Deyir ki, cins geyməyə üstünlüyü verir. Deməli, bu fikir doğrudur. Bu fikir doğrudur. Digərlərini də baxaq. Works for a small company. Balaca bir şirkətdə işləyir. Xeyr. O şirkətin qurucusudur özü, birincisi. İkincisi də Zara şirkəti çox böyüyüdür. Üçüncüsü də ki, hazırda orada işləmir. O əvvəllər işləyib. Baxın, balaca bir dənə mağazada satıcı olaraq işləyib. Yəni, bu keçmişə aiddir. Cümləmiz nədir? Cümləmiz indiki zamandadır.
Health shops only in Spain. Yalnız İspanya'da mağazalar var. Hayır, bu da yanlıştı. Burada ne yazılı? Dedi ki ilk mağazasını İspanya'da açmıştı. Ama indi bütün dünyada yayılıb. Yani bütün dünyada onun mağazaları var. Ona göre bu da yanlışdır. Zara sadece olarak brandin adıdır. Loves giving interviews. İnterviyu vermeye xoşlayır. Xeyr, bu da yanlış fikirdir. Orada yazılıb ki onun cəmi 2 dənə rəsmi şəkli var. Və çox nadir hallarda interviyu verir. Yəni, ümumiyyətlə, ictimaiyyətin gözünə görünmür. Sonra, is known by many people. Çox insanlar tərəfindən tanınır. Bu da yanlışdır. Nəyə görə? Çünki təbii ki, interviyu vermir. Və burada yazılıb ki, very few people know him. Very few nə deməli? Yəni, çox az adam onu tanıyır. Sonra, dörddədir ki, what clothes did Amancio Ortega's shop, daha doğrusu small company, produce? Deməli, Amancio Ortega'nın balaca şirkəti hansı paltarları istehsal edirdi? Suala fikir verin, Demir şirkəti deyir ki, balaca şirkəti. Yəni, köhnə, onun köhnə şirkətindən gedir, ilk dəfə açmış deyə. Baxın, həmin şirkətdən söhbət gedir. Burada nə yazılmışdı? Which made women's pajamas. Deməli, doğru cavabımız olacaq. Women's pajamas, yəni qadın pijamaları. Sonra 5-ci-də deyir ki, photograph sözünü təsvir edən sifət götürün. Bu da hansıda official, yəni rəsmi şəkillər. Official sözüdür. Doğru cavabımız olacaq official. Sonra 6-da deyir ki, Amancio Ortega always wished to possess. Possess sözünün mənası malik olmaq, yələnmək, sahib olmaq deməkdir. Deyir ki, Amancio Ortega həmişə arzulayırdı ki, nəyə yiyələnsin? Baxaq. Baxın, bu cümlədə dream of, elə wish deməkdir, arzulama. His own business. Having his own business. Yəni, öz şəxsi biznesinin olmasını istəyirdi. Deməli, doğru cavabımız olacaq his own business. Belə, suallarla bu qədər. Yenə əlavə bir sualınız yaranarsa, şərhlərdə bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.